Prezident İlham Əliyev və birinci xanım Mehrəbanəliyeva Füzuli rayonunda və Şuşa şəhərində səfərdə olublar. Prezident İlham Əliyev Əhmədbəyli Füzuli-Şuşa zəfər yolunda aparılan son tamamlanmış işlərlə tanış oldu. Dövlət başçısının sərəncamı ilə təsdiq edilmiş işğaldan azad edilən ərazilərin yenidən qurulması və bərpası layihəsi çərçivəsində zəfər yolunun tikintisi başa çatmaq üzrədir. 2 üç hərəkət yolaxlı yolun uzunluğu 101 kilometrdir. Artıq yolun 92 kilometr hissəsinə asfalt beton örtüyü salınıb. Digər hissələrdə isə işlər davam etdirilir. Yolda körpülər və yeraltı keçidlər inşa edilib. Ali Başkomandanın rəhbərliyi altında müzəffər ordumuzun ölkəmizin mədəniyyət mərkəzi elan edilən Şuşa şəhərini mənfur düşməndən azad edərkən istifadə etdikləri cığır yolun əbədləşdirilməsi məqsədi ilə tikilən Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu dövlət başçısı tərəfindən Zəfər yolu adlandırılıb. Sonra prezident İlham Əliyev və birinci xanım Mehrəban Əliyeva Füzuli beynəlxalq hava limanında görülən işlərlə tanış olmaq üçün bura gəldilər. Füzuli rayonunda prezident İlham Əliyevin tapşırığı ilə belə bir qısa müddətdə bu cür ən müasir standartlara cavab verən beynəlxalq hava limanının inşasının həyata keçirilməsi sözün əsl mənasında misli görünməmiş hadisədir və bu bir daha Azərbaycan prezidentinin mənfur düşməndən azad olunmuş torpaqlarımızda böyük yenidənqurma və tikinti işlərinin aparılması barədə fikirlərinin bariz nümunəsidir. Füzuli beynəlxalq hava limanı müasir səviyyədə inşa olunur. Baqaş konveyerlərinin, qeydiyyat və digər sistemlərin inşa salınması nəzərə alınmaqla sentyabr ayının sonuna qədər Sərnişin terminalının istismara verilməsi işləri tam başa çatdırılacaq. Hava limanında uzunluğu 3000 metr, eni 60 metr ölçüdə uçuş enmə zolağı istismara verilib. Aeroport istənilən tip hava gəmisini qəbul etmə imkan verəcək. Burada peron da inşa edilib. Avtomatlaşdırılmış sistemlərlə təchiz olunan hava hərəkətini idarəetmə qülləsinin tikintisi başa çatdırılıb. Bunun sayəsində Füzuli hava limanına ICAO və IATA standartlarına müvafiq qaydada uçuşların başlanması mümkün olacaq. Sərnişinlərinin rahatlığının təmini məqsədi ilə terminalın arasında 150 avtomobil üçün nəzərdə tutulmuş dayanacaq inşa edilib. Bundan başqa Füzuli Beynəlxalq Hava Limanına giriş üçün yolun tikintisi, həmçinin hava limanı ərazisində yaşıllaşdırma işləri aparılır.